Azərbaycan artıq 3 məhsul üzrə Avropa İttifaqı tərəfindən bu il ərzində səlahiyyətləndirilib. Xüsusilə Qida Təhlükəsizliyi Agentliyi səlahiyyətli orqan kimi artıq tanınıb. Bundan əvvəl, bilirsiniz, balıq kürüsü Avropa İttifaqına ixrac oluna bilirdi və sahibkarların müraciəti əsasında ilbiz və qurbağa ayaqlarının da Avropa İttifaqının ixracı ilə bağlı artıq Azərbaycan səlahiyyətli ölkələr siyahısına daxil edilmişdir. Və sahibkarların çoxsaylı müraciətini nəzərə alaraq biz Avropa İttifaqı ilə 2 yeni məhsulun Avropa İttifaqının ixracı ilə bağlı danışıqlara başlamışıq. Artıq balın ixracında da ciddi artım dinamikasının müşahidə olunması əsas verdi ki, biz həmin balı, keyfiyyətli, təmiz, orqanik ballarımızı Avropa İttifaqına da ixrac edək. Sahibkarlar artıq potensial alıcılarını da müəyyənləşdiriblər.